Qazaxıstanın Aktau şəhərində Xəzəryanı ölkələrin sammiti keçirildi. Sammiti tarixi hadisə adlandırmaq olar. Nəhayət, 25 illik danışıqlardan sonra Xəzəryanı ölkələrin dövlət liderləri Xəzərin hüquqi statusu haqqında konvensiyanı imzaladılar. Konvensiya nəyə imkan verir və digər suallara cavab almaq üçün Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi yanında Dövlət Dəniz Agentliyinin direktor müavini Əhməd İsmayılovla həmsöhbət olduq. Xoş gördük, Əhməd müəllim. Çox sağ olun. Əhməd müəllim, Xəzər dənizinin hüquqi statusu haqqında konvensiyanın dəniz üzgüçülüyünün təhlükəsizliyinin təmin edilməsində əhəmiyyəti nədir? Sözsüz ki, Xəzərin hüquqi statusunda olan konvensiyanın bildiyiniz kimi tarixi və konseptual əhəmiyyəti vardır. Konseptual əhəmiyyətindən qeyd edərkən biz sizin də bildirdiyiniz kimi dəniz üzgü təhlükəsizliyi ilə bağlı məsələlərdir. Ən öncə qeyd etmək istərdim ki, əgər biz konvensiya nəzərə salsaq, konvensiyanın mətnində dəniz üzgü təhlükəsizliyi əsas prinsiplərdən biri olaraq qeyd olunur. Bunun da əhəmiyyəti bizim üçün çox önəmlidir. Çünki müstəqillik əldə olmadan indiyə qədər bir dövrdə Respublikamızda dəniz üzgü təhlükəsizliyi ilə bağlı fundamental işlər görülmüşdür. Və dəniz üzgü təhlükəsizliyi sayəsində istər qanunvericilik, normativ hüquqi bazanın formalaşdırılması, istərsə də texniki dəstəyin göstərilməsi sayəsində mühüm işlər həyata keçirilməsi təmin edilmişdir. Və bunun nəticəsidir ki, biz Beynəlxalq Dəniz Təşkilatında hal-hazırda ən qabaqcıl dövlətlər sırasındayıq. 1995-ci ildən üzv olduğumuz Beynəlxalq Dəniz Təşkilatının biz hazırda 20-dən çox konvensiya protokollarına və onun əlavələrinə qoşulmuşuq ki, həmin konvensiyaların icra edilməsi və yerinə yetirilməsi ilə bağlı audit yoxlamasından da biz keçərkən həmin audit nəticələrinə uyğun olaraq biz nəinki bütün Xəzəryanı dövlətlər, eyni zamanda dünyanın qabaqcıl dəniz dövlətləri sırasında ən öndə yerlərdənik. Və bu konvensiyada dəniz üzgü təhlükəsizliyi ilə bağlı prinsiplərin qeyd olunması və Xəzəryanı dövlətlərin bununla bağlı iradənin ifadəsi bir daha Xəzər dənizində gəmilərlə dəniz üzgü təhlükəsizliyi həyata keçirilməsi məsələlərinin tənzimlənməsində də bizə yardım edəcəkdir. Belə ki, istər ərazi sularında, istər daxili sularda, istərsə ümumi yuridik altında olan sularda, istər ümumi sularda bizim gəmilərimizin hərəkəti məhz həmin konvensiyanın müddəaları ilə tənzimlənəcəkdir ki, bu da qarşıda milli qanunvericilik implementasiyası yolu ilə milli qanunvericilik öz əksini tapacaqdır. Bildiyiniz kimi, hal-hazırda gördüyünüz mərkəzdə də dəniz üzgü təhlükəsizliyi ilə bağlı həyata keçirilən fəaliyyət də Xəzər dənizində analoq olmayan bir fəaliyyətdir. Çünki belə bir mərkəz Xəzər dənizində ilk və yeganə olaraq Azərbaycan Respublikasında formalaşmışdır və biz bu dəniz üzgü təhlükəsizliyi mərkəzi tərəfindən onun vasitəsilə Xəzər dənizində bizim ərazi sularımızda dəniz üzgü təhlükəsizliyinin təmin olunmasını həyata keçiririk. Və Xəzər dənizinin hüquqi statusunda konvensiyada belə bir prinsiplərin olması və müddəaların olması bir daha əminliklə bizim bu sahədə fəaliyyətimizin nəinki milli qanunvericilik, eyni zamanda beynəlxalq müqavilə səviyyəsində də tənzimlənəcəyini və daha irəlidə bununla bağlı müvafiq tədbirlərin və fəaliyyətimizin həyata keçirilməsinin təminatı olacaqdır. Bəs konvensiyanın dəniz nəqliyyat sahəsində xidmətlərin göstərilməsi ilə bağlı əhəmiyyəti nədir? Bəli, bu Xəzər dənizinin hüquqi statusunda konvensiyanın qəbul olunması ilə Xəzər dənizində gəmişlik sahəsində xidmətlərin göstərilməsində də inkişafın olacağı sözsüzdür. Belə ki, həmin konvensiya hələ imzalamadan öncə də Respublikamız istəyir iki tərəfli, istəyir çox tərəfli müəyyən beynəlxalq müqavilələrin iştirakçısı idi. Və bu konvensiyada öncə də Azərbaycanın tranzit daşınma potensialı daim inkişaf etdirilmiş və hazırki dövrdə Xəzəryanın dövlətlərinin sırasında ən yüksək səviyyədədir. Bildiyiniz kimi, Xəzər dəniz gəmişliyinin istəyir bazasında olan, onların balansında olan gəmilər müxtəlif tipli və eyni zamanda sifariş verilmiş gəmilər tipləri və onların texniki imkanları göstərir ki, biz bu sahədə Xəzər dənizində öncülər sırasındayıq və gələcəkdə də bu bizim mövqeyini qoruyub saxlayacaq. Həmin konvensiyanın qəbul olunması ilə bizim bayrağımız altında üzən gəmilərin digər Xəzər dənizinin altında üzən və yaxud da Xəzər dənizində olan limanlara daxil olarkən həmin gəmilərlə digər bayraq altında üzən dövlətlərin gəmiləri ilə eyni hüquqlardan və azadlıqlarını istifadə etməsi təsbitini tapmışdır və limanlarda istər bizim gəmilərin, istərsə onların gəmilərin eyni münasibətin bəslənməsi kimi
prinsiplərdə öz əksini tapmışdır ki, bu da gələcəkdə daşınmaçılığın Xəzər dənizində gəmiçilik sayəsində göstərilən xidmətlərin inkişafına töhfə verəcəkdir. Və bu bir daha rəqabətin daha da güclənəcəyinə və bizim də Xəzər dəniz gəmiçiliyi vasitəsilə bu dəniz daşımalarında ən öncə yerlərindən birini tutmamızda da bizə imkan verəcəkdir. Təşəkkür edirəm, Əhməd müəllim.